Aziz izleyiciler, indi isə yuxarı öksüzlükdən keçən çay kənarındayıq. Aziz izleyiciler, çay kənarı yenə moruq yolları. Aziz izleyiciler, hal-hazırda çay kənarından yavaş-yavaş gəzintimiz davam edir. Bura isə mamırlı yerdir, qurbağalar və ilanların yuvası. Aziz izleyiciler, bura isə qurbağa gölü. Aziz izleyiciler, o başdan gəzə-gəzə, hərənə-hərənə gəldik. Buraya çıxdıq, çay kənarından və körpüyə doğru. Deməli belə izleyiciler, əzizlərim, gəldik nəhayət, körpüyə çatdıq. Yavaş-yavaş, asta-asta körpüdən keçirik. Aziz izleyiciler, əsir bir balaca. Amma qorxmuruq, möhkəm oluruq və keçirik körpünü. Əziz izləyicilər və İmran körpüsünə gəldik üzərində. İzləyicilər, çay kənarında meşə alımçası. Buyurun. Görün nə gözəldir. Əziz izləyicilər, bayaqki alımçadan biraz iri və çöl alımçası. Əziz izləyicilər, çay kənarı gəzintimizin də sonuna gəldik. Videonu bəyənin, öz şəxsi fikirlərinizi rəy bölməsində yazın. Xoş izləmələr.